da 28-ci komanda, deyəsən onu görüblər artıq. Və rəqibini vurmağa çalışır Rekonu. Rekonu vurur. Yox, Nurvan vura bilmədi. Amma da atəş açılır rəqibə doğru. Artıq o, şu Nurvanı vurmağa çalışır. Nurvan qaçmağa çalışır amma yox, qara Nurvanı vurdu. Miri görür Rəhmanı, Rəhmana doğru atəş açır və yox, vura bilmədi deyəsən Rəhmanı. Sona qədər Miri, Mirinin pozisiyasını dəyişir. Yoxsa vurdu Rəhmanı, bir dənə baxaq. Yox, yox, ha, vurub Rəhmanı və Rəhmanı. Daxil olur, görür ayağından aşağıdan vurmağa çalışır. Daxil ikinci mərtəbə üzbəyüz, qaçdı bir də. Görək sona qədər vura biləcəyimi qara. Nədir, artıq vurmağa çalışacaq. Sera vurur vizini. Biz yoxsa Sera. Aha. Sera, vizini vuraraq. Görürsən bu, formalda bu kədəni qaldırmaq. Onun başlayanlar, təşəkkür. Zona həmdələr zafar, dəqiqə yox. Orxan, Nox vardı Orxan. Bax yarası səs görür, iki rəqibini görür. İki rəqibini deyəsən birdən vura bildi. Bəli, bəli. Qalibi bu iki komandadan hansı olacaq? Erangil xəritəsinin ikinci yeri idilər. Clay. Görək. Bəli, bəli. Görək. Yenə ikinci yer amar xəritəsinin. Aha, görür və Miri, Miri Clay komandasından iştirakçını yerə sala bildi. 2-1 mübarizə gedir və Vizi yenə sona qədər mübarizəsini davam etdirməyə çalışır, tək qalıb. Xəpəsi çox azdır və yeniliyir. Görək necə olacaq? Görək bu qədər. Bu dəfə zon ona. Zon ona çox sıxır. Və arxadan dolanmağa çalışır. Və bir-bir üzə gəlir. Birini vurur. İkincisi və kill. Və Clay komandası. Artıq hər-bəri. İlk dəqiqələrdə artıq var. Digər tərbələrdə silahlanmağa etsə artıq. Salman yoxsa Jayko? Salman evin içərisində daxil olmağa hazırlaşır, yox gedir. Gələrdən görür, birbirlərində olan açıqlar. Kim kim öldürəcək? Açır. Və çıxır. Güvən atəş, amma burada. Və il boyda qara üzbəyiz gəldi və qara möhtəşəm bir. Hop, rokeri vurdu. Və sona qədər onun atəş açıqlar amma harada? Harada amma uzaqdan Sirka vasa Sera. Sera Wolf'un barcını uzaqlaşdırdı. Yeni bunu arxadan vurdular. Aha, arxadan tut olaraq Sino içindən vurmağa çalışır rəqibini. Və burada Rusher'ı vurdu.